Son zamanlar müxtəlif musiqi nömrələri fərqli tərzdə ifa olunur. Musiqiçilər həm vokal, həm də instrumental alətlərlə öz bacarıqlarını nümayiş etdirirlər. Bildiyimiz kimi, musiqi alətləri yalnız bir nəfər üçün nəzərdə tutulub. Wenner Cello Ensemble qrupu isə fransız bəstəkar Maurice Ravel'in məşhur əsəri olan Baleronu qeyri-adi tərzdə ifa ediblər. Dörd nəfərin bir violoncello ərsəyə gətirdiyi musiqi nömrəsi olduqca maraqlı alınıb. İllərdən sonra dördlüyün nəfəs verdiyi musiqi əsərinin ifası izləyicilərə də əyləncəli anlar yaşadıb.